Salam, kanalıma hoş gelmişsiniz. Bu videoda izleyicimizin müraciətinə əsasən bir bank vasitəsilə dijital kartın üzərində olan 16 rəqəmli PAN kodunun öyrənilməsini göstərəcəm. Əslində əvvəl çəkdiyim videoda bu haqda məlumat vermişdim. Sadəcə olaraq bir balaca dəyişiklik olub, ona görə bu qısa videonu çəkməyə qərar verdim. Deməli dostlar, tətbiqə daxil oluruq. Kartlar bölməsinə daxil oluruq. Sonra dijital kartı seçirik. Daha sonra kart detalları bölməsinə daxil oluruq. Kart detalları bölməsində kartın nömrəsi və kartın məlumatları çıxır ekrana. Kart nömrəsinin üzərinə daxil olan kimi kartın nömrəsi avtomatik olaraq kopyalanmış olunur yaddaşa. Daha sonra istədiyiniz yerə yapışdıraraq görə bilərsiniz. Bu hissədə də görünür. Kart məlumatları üzərinə də toxunarkən kartın bitmə tarixi SMS vasitəsilə sizə göndərilir. Həmin nömrənizə göndərilir. Bu qədər dostlar. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşmək ümidi ilə sağ olun.